Nə yolu var, nə təmizliyi. Üstəlik kanalizasiyasının üstü də açıqdır. İnsanlar nə edəcəklərini bilmirlər. Ətraflı Gəncə kimi böyük şəhərin Muxtar Hacıyev küçəsindən hazırladığımız xüsusi reportajdan izləyək. Qulumdayım. Qadan alım, qulumdayım. Ey, bak, bu yoldan gələn işi ben bilim, gələn gələn. Qulumdayım. Bəlkə də bir il, iki ildir belə qulumdayım. Ne kadar? Gəncənin Muxtar Hacıyev küçəsinin sakinləri yolsuzluqdan əziyyət çəkir. Əraziden keçən avtomobil yolu 2 ildən artıqdır yararsız vəziyyətdə olduğundan dəfələrlə aidiyyatı qurumlara müraciət olunub. Problemin həlli kimi sadəcə əraziyə daş və çıngıl töküldüyündən bu da əlavə çətinliklərə səbəb olub. Yollar pisçündədir qardaş, yəni göz qabağında dayan, bütün yol qurum tavoyda, toz torpaqda, hani... Düzəlməyini istəyər inşallah. Qurunta boyu da qardaş, maşın pedokuna ziyan dəyir istəyir istəməyir. Bu yolları düzəltmirlər, çox bərbat günündədir. Gətirib xır tökürlər, o da toz duman eləyir. Və burada yaşayış yeridir, toz orada cəmatın evinə dolur. Bu azmış kimi ərazinin ətrafı da natəmizlik içərisindədir. Yaşayış masivi məşə tullantıları içərisində itib batır. Hələ binaların qabağına baxsaz, onlar lap gölməçələr, daş, torpaq, ona bax, zibil xana. Gələn maşınlara bax, bütün tozu dumana qatırlar. Burada da körpə uşaqlar hamısı ziyarlarına gedir. Ərazidə mövcud olan kanalizasiya lüklarının da qapağı yoxdur. Avtomobil yolu gecə saatlarında daha təhlükəli hal alır. Vəziyyətdən çıxış yolu kimi sakinlər belə bir üsula əl atıblar. Bu üsul ərazidən keçən avtomobillərin sürücülərinə dərin quyulara düşməmək üçün sanki yol nişanını əvəz edir. Məsələ ilə bağlı Gəncə Şəhər İcra Hakimiyyətindən isə bildirildi ki, Muxtar Hacıyev küçəsində yolun asfalt örtü ilə təmin olunması nəzərdə tutulub. Yaxın vaxtlarda problemin həlli üçün müvafiq addımlar atılacaq. İlham Məmmədov, Müşahabə Hidayət qızı, Space Xəbər Gəncə.